Daxili İşlər Naziri bugün parlamentdə dinlənilecek. Vaxtan Qomelauri Nazir Saati formatında rəhbərlik etdiyi nazirliyin fəaliyyəti haqqında illik hesabatı deputatlara təqdim edəcək. Nazir həm də fəaliyyət planı və gələcək perspektivlər barədə danışacaq. Daha sonra qanunvericilərin suallarını cavablandıracaq. Müxalifət spektrinin sualları əsasən Rusiyadan miqrasiya ilə bağlıdır. İqtidar komandası Daxili İşlər Nazirliyinin fəaliyyətini müsbət qiymətləndirir. Amerikalı senatorların Tbilisiyə 2 günlük səfəri başa çatıb. Yüksək səviyyəli qonaqlar ölkənin baş naziri və prezidenti, parlament əksəriyyət və müxalifət partiyalarının nümayəndələri ilə görüşüblər. Mətbuat konfransından əvvəl keçirilən bütün görüşlərdə senatorlar Avropa Komissiyasının 12 tövsiyəsinin icrası prosesinin necə getdiyi ilə maraqlanıblar. Müxalifətin Avropaya inteqrasiya prosesinə maneə hesab etdiyi məsələlərdən biri senatorların suallarına və tənqidlərinə səbəb olmuş bu yaxınlarda xalqın gücü hərəkət Çatının təşəbbüsü ilə irəli sürülən xarici təsir agentləri haqqında qanun layihəsidir. Xalqın gücü hərəkatının təşəbbüsü ilə irəli sürülmüş xarici təsirin şəffaflığı haqqında qanun layihəsinin komitə müzakirələrinə gələn həftədən başlanılacaq. Salome Zurabişvilinin administrasiyası Xalqın gücü hərəkatının parlamentə təqdim etdiyi qanun layihəsinə münasibət bildirir və prezidentin yeni agentlərin təqibini dəstəkləyə bilməyəcəyi deyilir. Müxalifət spektri prezident administrasiyasının mövqeyi ilə razıdır. Hakim komandaya gəlincə Gürcü Arzusu fraksiyasının sədri partiyanın prinsiplər səviyyəsində razılaşdığını və təqdim olunan qanun layihəsini dəstəkləyəcəyini bildirir. Lakin Mamukam Dinaradze layihənin detalları ilə bağlı müzakirələrin davam edəcəyini əlavə edir. Gürcü Arzusu partiyasında prezidentin layihəyə veto qoyacağı təqdirdə əksəriyyətinin bu vetonu aradan qaldırmaq barədə düşünəcəyini bildirirlər. Milli Hərəkat Mixail Saakaşvilinin müalicə üçün köçürülməsi tələbi ilə aksiyaları davam etdirir. Nümayiş Tbilisidən başqa Batumidə, eləcə də dünyanın 20-yədək ölkəsində keçirilib. Partiyada gündəlik kiçik çıxışlar olacağını elan edir və aksiyada olan insanların sayının mühüm olmadığını açıqlayırlar. Dırnaq arası Melia qanadının nümayəndələri bu fikirlə razılaşmırlar. Lelo partiyasının nümayəndələri Ukraynaya yola düşüblər. Ukrayna tərəfinin dəvəti ilə onlar fevralın 24-də Radanın Rusiya-Ukrayna müharibəsinin başlanmasının birinci il dönümünə həsr olunmuş xüsusi iclasında iştirak edəcəklər. 3 günlük səfər çərçivəsində Lelo'nun üzvləri Radada görüşlər keçirəcək, Ukraynanın hakim partiyası və siyasi spektrin nümayəndələri ilə görüşəcəklər. Partiyadan verilən məlumatda Avropanın müxtəlif ölkələrinin siyasi liderləri ilə də danışıqlar aparılacağı deyilir. Rusiyanın Ukraynada geniş miqyaslı hərbi əməliyyatlara başlamasının isə 363-cü günüdür. Donetsk və Lugansk vilayətləri yenə də hərbi əməliyyatların episentri olaraq qalır. Donetsk vilayətində mülki infrastruktur bombalanıb. Bir nəfər həlak olub, iki nəfər xəsarət alıb. Bundan başqa ötən sutqa ərzində Rusiya qüvvələri Sumi vilayətinin yaşayış məntəqələri istiqamətində mina atanlardan atəş açıb. Həmçinin Ukrayna aviasiyası işğalçıların canlı qüvvələrinin cəmləşdiyi yerə və Zenit raket komplekslərinə 16 zərbə endirib. Ukrayna prezidenti Volodymyr Zelenski dünya nizamının taleyinin indi Ukraynada həll olunduğunu bildirib. ABŞ prezidenti Joe Biden Varşavaya gedib. Kiyevə səfərindən sonra Joe Biden Ukraynanın paytaxtından qatarla Polşanın sərhəd şəhəri Pşemislə və oradan da təyyarə ilə Varşavaya uçub. Joe Biden Polşada prezident Andrzej Duda ilə danışıqlar aparacaq. O həmçinin Ukraynalı qaçqınlarla görüşəcək. Bununla yanaşı Joe Biden Buxarest 9-luğunun liderləri ilə görüş planlaşdırıb. Joe Bidenin Avropaya səfəri Rusiyanın Ukraynaya geniş miqyaslı müdaxiləsinin il dönümü ilə bağlıdır. Türkiyənin cənub hissəsində yerləşən Hatay əyalətində baş verən 2 zəlzələ nəticəsində azı 3 nəfər həlak olub, 213 nəfər isə yaralanıb. Bu barədə Türkiyənin Daxili İşlər Naziri məlumat verib. Nazir yeni təkanlar nəticəsində 3 yerdə axtarış xilas etmə işləri aparıldığını bildirib. Hatay əyalətinin yerli hakimiyyətinə istinadən media fevralın 20-sində axşam saatlarında baş verən zəlzələ nəticəsində insanların dağıntılar altında qalması haqqında yazırdı. Yerli vaxtla saat 20:04
2024-də Hatay əyalətində 6.4 bal gücündə yeraltı təkanlar baş verib. 3 dəqiqə intervalla eyni əyalətdə 5.8 bal gücündə zəlzələ baş verib. Hatay fevralın 6-sında baş verən zəlzələ nəticəsində ən çox zərər çəkən əyalətlərdən biridir. Türkiyədə təbii fəlakət nəticəsində 41 mindən çox insan, qonşu Suriyada isə 4500-dən çox vətəndaş həyatını itirib. Fevralın 6-sından sonra Türkiyə və Suriyada 6000-dən çox təkrar təkanlar qeydə alınıb.